Salam əziz abituriyentlər və müəllimlər. Bugünkü dərsimizin mövzusu Rəsul Rıza. Rəsul Rıza sərbəst vəzində ardıcıl yazıb yaradan şair və ictimai xadimdir. Həm nəzimlə, həm də nəsrlə əsərlər yazmışdı. Epik, lirik və dramatik növlərdən istifadə etmişdi. Həm əruz, həm də heca, həm də sərbəst vəzində şeirlərini qələmə almışdı. İlk mətbu əsəri Tiflisdə Qığılcım adlı almanaqda çıxan Bir Gün şeiridir. Bir də buradan bir qeyd eləmək istəyirəm. Yazmışam da burada Nəcəf bəy Vəzirov, Həsən bəy Zərdabi, Cəfər Cabbarlı, Cəlil Məmmədquluzadə, Səməd Vurğun və Rəsul Rızanı birləşdirən əsas cəhət ondan ibarət idi ki, bunlar teatrda rol almışdılar. 1910-cu ildə Göyçaydə Mirzə İbrahimin ailəsində dünyaya göz açmışdı. İlk təhsilini Göyçayda almışdı. Atası tez vəfat eləmişdi, bu səbəbdən 14 yaşından işləməyə məcbur olub. 1930-cu ildən Bakıya gələrək Gənc İşçi qəzetində işləməyə başlayıb. Burada Mükəll Müşfiq, Mehdi Hüseyin, Süleyman Rüstəm kimi sənətkarlarımızla tanış olub. Təhsil aldığı yerlər Tiflisdə Zaqafqaziya Komünist Darülfünün Kooperasiya Kursu, Bakı Tibb Universiteti, yəni İnstitutu, Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutunun aspiranturası, Moskva Millətlər İnstitutu, lakin taliyini ömürlük sənətə bağlayıb. Böyük Vətən Müharibəsi illərində könüllü cəbhəyə gedərək, Kırımda Azərbaycan diviziyasında hərbi müxbir, sizdən soruşsalar hərbi müxbir kimi kim işləyib, Rəsul Rıza. Tez-tez ön cəbhəyə gedib, əskərlərlə görüşüb, əskərləri ilə onların qələbəyə ruhlandırıb, onları qələbəyə ruhlandırıb, yəni müharibədən sonra da fəaliyyətini davam etdirərək müxtəlif vəzifələrdə çalışıb. 1981-ci ildə vəfat edib. Yaradıcılığına nəzər salaq 1920-ci illərin sonlarından başlayıb, ilk şeirləri Tiflisdə Yeni Fikir, Dan Ulduzu məcmuəsində çap olunub, ilk mətbu əsəri Bir Gün Tiflisdə Qığılcım almanaxında 1927-ci ildə çap olunub, ilk kitabı Çapey 1932-ci ildə çap olunub, ədəbiyyata yeni nəfəs fərqli üslubu, Gəncin gəldiyini xəbər verən bolşevik yazı, yəni o fərqi üslubda yazılmışdı da, yəni sərbəst vəzində yazmışdı. Çapı kitabındakı şeirlərdə 1931-ci ildə çap olunan çapı kitabındakı şeirlərdə əks olunub, dünyada baş verən mühüm hadisələrə münasibətdə açıq aydın mövqe, kəskin mənfi mühakimə. Digər kitabları Qanadlar, Çinar bu kitablarda təsvir etdiklərinin daxili mənasını açır, lirik qəhrəmanın hiss və duyğularını, mənəvi inkişafını diqqətə gətirir. Müxbir kimi çalışanda müharibə dövründə yazdığı əsərlərə daxildir Vətən, Bəxtiyar, İntiqam, İntiqam kitabları. Kitab kimi yadımızda saxlayaq. Vətən, Bəxtiyar, İntiqam, İntiqam kitabları, Azərbaycanlı döyüşçülərə 416, Pilot Qardaş, İntiqam, bu şeirlərin əksəriyyətində sərt, kəskin mühakimə, həzin bir lirizm var. Təsvir olunan döyüşçü obrazı oxucuya daha yaxın, munisdir, yəni daha yaxındır, içdən gələn sözlərlə ifadə eləmişdir. Bəxtiyar şeirində küləş qarı səpələr bəxtiyar, ağ geyinib təpələr bəxtiyar, gecə qara yol uzaq qardaşım, göylər bulu çöl düz ağ qardaşım, kaman çalan kimdir o bəxtiyar, küləkdir ya simdir o bəxtiyar. Yaradıcılığının son illərində müharibə mövzusuna müraciət eləyərək 43-cü ildə tanış olduğu tibb bacısını Vəfa adlı peysində prototip kimi vermişdi, yəni həqiqi onun obrazını yaratmışdı. Dünya, insan, onun tarixi, fəlsəfi lirika, fəlsəfi lirikaya nəsiminlə birləşdirə bilərik. İnsana məhəbbət, hörmət,
bu eserlerde öz əksini tapmışdır. Mən torpağam, insan şəkli, açın qapıları insan gəlir. Burada bu tipli əsərlərində insan taleyhlərinə də bicanə yanaşmamışdır. Yaradıcılığında vaxt var ikən, duyğular, düşüncələr, pəncərəmə düşən işıq kimi kitabları vardı. Ədəbiyyatımızda isə böyük əksada yaradan və yenilik mövqeliyini təsdiqləyən əsəri isə rənglər silsiləsidir. Burada əsas fikir insana məhəbbət hissidir. Rənglər onun çalarları, çalarların yorumu diqqət mərkəzindən yönəlir. Rəsul Rzanın poema yaradıcılığı mövzuca müxtəlifdir. Vətəndaş sənətkar obrazı yaradılmış poemalar, Füzuliyə həsr olunmuş Füzuli, Son Gecədə Nəsimi, Xalq Şairi Sabirə, Qızılgül Olmayaydı Müşfiqə aiddir. Və bir dən təzədən qeyd edirəm, Füzuli adlı əsəri Füzuliyə həsr olunub. Son Gecə adlı əsəri Nəsimiyə həsr olunub. Xalq Şairi adlı əsəri Sabirə həsr olunub. Qızılgül Olmayaydı Mikail Müşfiqə həsr olunub. Bir çox tərcümələr də eləmişdir. Nizami Gəncəvinin Xusrov və Şirin, Puşkinin Lermontov, Puşkin, Lermontov, Şevçenko, Nazim Hikmət, Mayakovski və başqalarının əsərlərini Azərbaycan dilinə tərcümə eləmişdir. Qızılgül Olmayaydı 20-ci əsrin 60-cı illərindən keçmiş seriyə siyasi iqlim yumşaldı və nəticədə ədəbiyyatda repressiyayla bağlı əsər yazılmağa, olub keçənlərə həqiqət mövqeyindən yanaşmağa imkan yarandı. Ona görə də Qızılgül Olmayaydı əsərini bu dövrlərdə yazmışdı. Əsərin mövzusu repressiya və onun günahsız qurbanı Mikail Müşfiqin taleyi, əlavə olaraq totalitar rejimin qeyri-insani siyasətinin ifşası, müəllif bunu daha çox vicdan işi olduğunu göstərir. İdeyasına nəzər salsaq, xalqımızın taleyinə qara ləkə olan amansız repressiyanın eybəcərliklərinin tənqidi, günahsız, saf qəlbli xalqın sonsuz məhəbbətlə sevən Mikail Müşfiq və digərlərinin məhv edilməsi barədə oxucuda təsəvvür yaratmaq idi. Əsər 1963-cü ildə çap olunub, lakin əvvəllər yazılıb. Bax, bunu unutmayaq ki, lap əvvəllər yazılsa da 1963-cü ildə deməli, çap olunub. Müşfiq obrazı müəllifin xatirələri əsasında yaranır, onların tanışlığı dostluğa çevrilir, birlikdə əziyyətli və fərəhli yaradıcılıq günləri keçirilirlər. Əsərdə Müşfiq sadə və səmimi kövrəkdir, şeir məclislərində çıxış edir, sevilir, şeir sənət sevən aşiqdir. Yəni, mübariz milli poeziyanın axtarışındadır. Lakin dostları sonradan vədələşdikləri, dostlar vədələşirlər, görüşərlər, Müşfiq gəlmir. Bu hissədə Müşfiqin keçirdiyi ağır his düşüncələr əks olunub. Refresiya dövrünün sərt üzü istedadlı yaradıcı insanların işgəncələrə məruz olaraq məhv edilməsi, konkret adlar çəkilməklə nəzərə çatdırılıb. Burada Dilbər obrazı var, Müşfiqin xanımıdır. Əynində nimdaş palto, rəngi solmuş paltar, vaxtsız ağarmış saçlar, quyuya düşmüş gözlər, hər an ağlamağa bəhanə axtaran bəxtsiz qadın. Müəllif təhkiyyəçidir, yəni bizim üçün danışır. O bütün olanları Dilbər xanıma müraciətlə danışır. O hadisələrin şahidi və iştirakçısıdır. Onun səmimi etirafları özünə məzəmmət və özünü günahlandırılması gözlənilməz olur. Bu repressiya qurbanı olmuş minlərlə ziyalının ömürgün yoldaşının taleyi idi. Bu illərdə Rəsul Rza artıq novator şair kimi tanınır. Poema keçmişə qayıdış və hadisələrin müəllifin dili ilə çatdırılması formasında verilir. Təhkiyyəçi bəzən ürəyini boşaldır, lakin əsas məqsədi unutmur. Bütün deyilənlər bir nöqtədə birləşir. İnsanlığa qarşı cinayət işlənmişdir. Əsər sərbəst şeir şəklində yazılmışdır. Əsərin hər səhifəsində bu şeir şəklinin dilimizin imkanlarından istifadəyə mane olmadığını görürük. Əsər məcazlarla, orijinal deyimlərlə zəngindir. Cəmi bir neçə kəlmə təkrarsız bədii lövhə yaratmağa, yaxud böyük fikirlər söyləməyə kifayət idi.
Dosta sadik, ülfəti yumşaq idi. Yaşlı bir uşaq idi. Uşaq kimi inanan, yetim kimi köbrək. Pəncərəsi döşəmədən bircə qarış yuxarı bir otaq və s. Misal üçün, burada Xaçbulaq ətirli Gəncə pendiri. Onun adı çəkilmişdi. Füzuli, Nədim, Puşkin, Bayron, Sabir, Natəvan başımızın üstündə qapas kimi silahlanmış tavan və burada bu dahilərin adı çəkilir. Lermontov, Demon, Tamara, bir də Ruhullah, Greh günah, Giriniş günahkar, Sönüm güruh, Duh ruh, dil açıb türkçə danışdıqca iblis uşaq kimi əl çalır. Atılıb düşürük biz və bu tipli kəlmələrə diqqətli deməli diqqət yetirməliyik. Otağın təsviri də var, onların otaqlarının təsviri şeirdə belə yazılır. Pəncərəsi döşəmədən bircə qarış yuxarı bir otaq. Pəncərəsi döşəmədən bircə qarış yuxarı. Əl vuranda qulun kimi qışqırır qapıları. Divarları çopur-çopurdur. Küçədə yürsələr suvağı parça-parça qopurdu. Qapısı qara cəftəli, oturardıq otaqda. O dəli, mən dəli, bəzən ta sübhə kimi şeir oxuyardıq, məzəli-məzəli, mən dəli, o dəli. Yəni, bu tipli sözlərə fikir verək, testə düşən suallardır. O hamıdan sadə idi, hamıdan açıq ürək. Uşaq kimi inanan, yetim kimi kövrək. Dilində idi çox zaman acığı, qəzəbi. Burada Müşfiqin xarakterini vermişdi. Yaşlı bir uşaq idi, tez-tez şeir oxumağa, görüşlərə gedərdik. Zavoda ya məktəbə. Yəni, şeirdən parçalar oxudum ki, bunlar bizə düşən hissələrdir. Bizə düşüb, tezdən bizdən nəsə soruşa bilər. Sonra nə deyə bilərik? Poemada 37-ci il faciələrində minlərlə görkəmli Azərbaycan ziyalısının taleyinin bir faciə kimi tənqid olunması burada göstərirdi ki, poemada Rəsul Rıza dostu Müşfiqlə Lermontovun Demon poemasının tərcüməsi üzərində işləyirdi. Məncə poemanı bütövlükdə danışmağa ehtiyac yoxdur, çünki test toplusunda cəmi 12 sualı Rəsul Rıza'ya həsr olunub, yəni cəmi 12 sual var. Ona görə də heç onu danışmağa dəyməz. Konkret fikirlər desək daha yaxşı idi və həmən konkret fikirləri də mən öz çıxışımda qeyd elədim, yəni izahımda qeyd elədim. Burada Çınar ömrü də dərslikdə keçilir, ona görə də Çınar ömründən deyim, İnsanla təbiət mövzusunda yazılmış əsərlərdən biri də Çınar ömrüdür. Birdən sizə düşsə ki, Rəsul Rıza'nın Çınar ömrü əsərinə aid yazılmış başqa hansı əsərləri tanıyırsınız? Onda Mikail Rıza Quluzadənin Xan Çınarın bir yarpağı, Qurbaninin Bənövşəni şeirini nümunə gətirmək olar. Mövzusu Çınar ömrünün insan və təbiət, İnsanlara çınar ucalığı, çınar ömrü arzulamaq, vəzni sərbəst şeir şəkli, səfkili şeir deyirik buna. Müəllifin arzusu çınar kimi vüqarlı ömür yaşamaq. Şeirdə istifadə olunan bədii təsvir və ifadə vasitələri inversiya var, simvol var, metafor var, təşbih var, epitet var, təzadlı mübarizə var. Hərəsinə aid bir nümunə deyim, inversiya əsir-əsir yaşadı bu ölüm çınarın budağında. Əsir-əsir yaşadı, müftəda ilə xəbər yerini dəyişib, bədillik yaradıb, inversiya. Bir ömür ki, həm yoxuşu şərəfli, həm dözümlü enişi. Burada təzad yaradıb, əks mənalı sözlər. Təşbih kökü torpağa bağlı, vüqarlı çınar kimi, müdrik babalar kimi. Təşbih bənzətmədir, burada qoşmalı sözlərlə istifadə olunub. Epitet, bir gecə qara yeldən, Budaq-budaq tökülüb, bir acı köynək qaldı insanların qəlbində çınardan. Qara yel, acı köynək epitetdi. Mübaliğə də verilmişdi, neçə meydan kölgəsi vardı dedilər. Burada da neçə meydan kölgəsi var, mübaliğə dişirtmədən istifadə olunmuşdu. Testinə nəzər salaq, test toplusundan Rəsul Rıza, səhifə 128.
testlere baxaq. Rəsul Rızanın Çınar Ömrü şeirinə aid səhv fikri müəyyən edin. Təsvir edilən Çınarın yoxuşu şərəfli olduğu qədər iniş və dözümlüdür, düzdür. Əsərdə Çınar məğrurluq, ucalıq rəmzidir, düzdür. Sərbəst şeir şəklində yazılmışdır, bəli. Ağaca su verilmədiyindən artıq qurmağa başlamış, sanki gövdəsi üşümüşdü, xeyr. Yəni D variantı səhv cavabıdır, bir də D. Şeirdə misralar həm çarpaz, həm də dalbadal qafiyələnir, bəli, bu sərbəst şeirin qaydasıdır. Rəsul Rızanın Çınar Ömrü əsərinə aid səhv fikri müəyyən edin. Orada diqqətli olaq. İnsanın həyatında mövqeyi, məqsədi ilə bağlı suallara cavab axtarılır. Bəli. Əsərdə insan mənəviyyəti zirvələrə, ucalara qaldırılır. Bəli. Təmsil janrında xeyir. Dedi ki, sərbəst şeirdə yazılmışdı. C variantı səhvdir. İnsanla təbiətin bağlılığı obrazlaşdırılıb, misraların quruluşunda qafiyə sistemində müəyyən bir sərbəstlik var, bəli. Rəsul Rızanın Qızıl Gül Olmayaydı əsəri Azərbaycanın hansı görkəmli şairi biz Mişal Müşfiq dedik, ona görə C variantı. Rəsul Rızanın Qızıl Gül Olmayaydı əsərinə aid səhv fikri müəyyən edin. Səhv fikir deyəndə ehtiyatda olmalıyıq. Müşfiqin sadəlik və səmimliyindən danışılır, düzdür. Şairin dostunu xısın-xısın ağlamasına görə tənqid etsə də onun xarakterində dosta sadiqliyi yüksək qiymətləndirir. Xeyr, belə bir fikir yox idi. B variantı, amma yenə o birləri oxuyaq. Müəllif Müşfiqi xatirələr əsasında dilə gətirir, bəli. Repressiya dövründə yaradıcı insanların işgəncələrə məruz qalması və məhv edilməsi konkret adları çəkilməklə nəzərə çapdırılır. Düzdür, Dilbərin taleyi eyni zamanda o dövrdəki minlərlə ziyalının yaradıcı insanın, ömür gün yoldaşının taleyidir, o da düzdür. Əsərin təhlilində bunu qeyd elədik. Deməli, şair dostunu xısın-xısın ağlamasına görə bu 4-də B variantı səhvdir. 5-ə baxaq, Rızanın Qızıl Gül Olmayaydı poeması ilə bağlı deməli, səhv fikir. Müəllif təhkiyyəçi kimi çıxış edir, bəli. Əsərdə Müşfiqin özünün ayrıca obrazına geniş yer verilir, xeyir. Burada ancaq xatirələr danışır. Deməli, 5-də cavabım oldu, B variantı. 6-ya baxaq, Rəsul Rızanın Çınar Ömrü şeiri ilə bağlı doğru fikirləri müəyyən edin. Çınar məğrurluq, ucalıq ifadə edən obraz simboludur, bəli. Həyatın inişi insan ləyaqətinə vurulan zərbə hesab edilir, xeyir. Öz kökləri ilə torpağa bağlılıq həm Çınar, həm də insan üçün önəmli sayılır. Bəli, 1-3. Sonra gəldi insan ömrü dünyadan gedişi ilə dibindəki bulaqları da qurudan Çınara bənzədilir, xeyir. Ölüm həyatın daxilində mövcud olan bir gerçəklik kimi mənalandırılır, bəli. Deməli, 1-2-5. 1-3-5 cavabımız oldu A variantı. Rəsul Rızanın Çınar Ömrü əsəri ilə bağlı səhv fikri müəyyən edin. İnsan Çınarla müqayisə edilir. Düzdür, sərbəst şeirdir. Bəli, Çınar məğrurluq ifadə edən rəmzi obrazdır. Bəli, müəllif Çınarın qurumasının səbəbini bicanəlikdə görür. Xeyr, qurumasından söhbət getmir. Neçə əsr yaşamış Çınarın ömrünün sonunun da məğrur şəkildə bitdiyi təsvir edilir. Bəli, deməli, 7-də cavabım oldu D variantı. 8-də səhv fikir istəyir, bir ömür ki, heç giləyə inməmiş, heç kəsə baş əyməmiş olsun, bir ömür ki, həm yoxuşu şərəfi, həm tözümlü inişi, bir insan ömrü, kişi ömrü, kişi. Rəsul Rızanın Çınar Ömrü əsərindəndir, bəli, mübaliğədən istifadə edilmişdi, xeyr, burada mübaliğə yoxdur. Məğrurluq var, metafor var, Çınar insanla müqayisə edilir, var. Deməli, 8-də cavabım oldu B variantı. 9-a baxıram, səhv fikir istəyir. Əgər repressiyanın günahsız qurbanı olan, əsər repressiyanın günahsız qurbanı olan Müşfiqə həsr edilmişdi, bəli. Totalitar rejimin, yəni repressiya, bəli. Müəllif əsərdə təhkiyyəsi kimi çıxış edir, bəli. Bəzi məqamlarda müəllif özünü məzəmmət də edir, bəli. Şairin özünü günahlandırılması oxucunun ona olan rəğbət və inamını artırır, xeyir, belə bir fikrimiz orada yox idi. 10-cu sualda da səhv fikri istəyir Çınar ömründən. Müəllif Çınarın qurumasının səbəbini baxımsızlıqda görür. Xeyr, bayaqdan demişdi ki,
belə bir fikir yoxdur. Rəsul Rızanın Qızıl Gül olmayaydı əsəri ilə bağlı doğru fikri müəyyən edin. Burada əsər poema janrında, heca vəznindədir, xeyir, səhv fikirdir hamısı, ona görə eyni oxuyuram. Gənc Müşfiqin obrazı müəllifin dilə gətirdiyi xatirələr əsasında canlanır, bu fikir düzdür. Bu qədər, kanalıma abunə olun, like eləyin, gələn dərslərimi izləyin. Sağ olun.